Azərbaycan Prezidenti qardaşım İlham Əliyevlə də Ermənistanla imzalanan razılaşmaların həyata keçirilməsi və son proseslər çərçivəsində atıla biləcək ortaq addımlarla bağlı bir telefon danışığımız oldu. Konkret nöqtə az xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan hökumətin növbəti iclasından sonra keçirilən mətbuat konferansında bildirib. Çözümsüzlüyü çözüm kimi təqdim edənlərə ən gözəl cavabı Azərbaycanla birlikdə Qarabağda verdiyimizi bilirsiniz. Önümüzdəki günlərdə bu çərçivədə atacağımız addımları daha da konkretləşdirəcəyik deyə Erdoğan bildirib.